bütün inqilablar sosial ədalətsizlikdən baş verir. Bir də deyim sizə, bu yaxında İran jurnalisti Heydər Əliyevin qədəsi İlham Əliyevin 91-ci ildə qumarda uduzub pulu verə bilməməsi nəticəsində Mehriban Əliyevanı bir həftə Kırım'a aparıb o çertə qoyması barəsində məlumat verdi. Bunu mən demədim, İran dedi. İran jurnalisti deyir. Və mən də sizə demişdim, bəli o kompüterlər hansılar ki danışır, o kompüteri İlham Əliyev və mənim dostum Rauf vermişdi. 91-ci ildə biz görüşdük, İlham Əliyev Mehriban, mən və Rauf görüşdük, dedi. Mənə soruşunu ya pul lazımdır, ya da Bakıya şərait yaradan qaydaq. Gedim, evim var, evi satım, gəlim qumar borcumu verim. Ona Rauf dedi ki, sən Azərbaycandan qayıtsan, sənin dədəni qoymurlar, sən uğraşın, başını kəsəcəklər. Ağladı, babu Mehriban və İlham Rusiya qəssisində ağladılar. Və 5000-dən çox kompüter verdi mənim dostum ki, getsin, borc əvəzin versin. Lakin qumarın qumar qanunu var, ondan kompüteri götürmədilər, o kompüter də uduzdu və nəticə etibarilə Mehribanı bir həftədən çox Kırımda saxlayıb, arxasın, dalın, qabağın, hər yerin dağıtdılar. İndi mənə sual verirəm. Mənə 15-18 min adam izləyir indi. İndi mən sizə sual verirəm. Bir adam ki, öz arvadının, öz qəhbə qızlarının, faşə qızlarının qeyrətini qoruya bilmir. 10 milyon xalqın qeyrətini qoruya bilərmi? Bir insan ki, ömür boyu məkidləri söhtürüb, ömür boyu məkidləri KGB agent edib, onlar din adam ola bilərmi? Yalandan əlin Qurani kərimə basır, and içir prezident olanda, zəqd edəndə ki, mən Qurana and içirəm ki, Azərbaycan xalqına qulluq edəcəm. Budur mu onun qulluq etməyə? Nəyə qulluq edib? İlham Əliyev o qədər cinayət törədib ki, Heydər Əliyev o qədər cinayət törədib ki, mən inanmıram yeryüzündə elə bir şey, elə bir hadisə baş versin ki, onların cinayətlərini xalq unuda bilə. Yox, xalq nə? Onların törətdiyi terroru, başda Elmar və Omonçular, Raul bəy və Ziya Bünyatov, bəli Ziya Bünyatov və digərlərinin qətli yetirilməsini heç vaxtda heç kim unutmayacaqdır, əzizlərim. İlham Əliyev yüzlərlə, minlərlə dədəsi uğraşla terror törədibdir, siyasi terror. İlham Əliyev bugün də 300-dən çox bizim qardaş və bacılarımızı dədəsi uğraş yaratdığı konsulagerlərdə zülüm çəkirlər. Və biz başımıza şapka qoymaq istəyiriksə, bizim namusumuz, qeyrətimiz varsa, bizim vicdanımız varsa, biz üsyana qalxmalıyıq, biz inqilaba qalxmalıyıq. Mən inqilabın atası Vidadi özü deməyib, mən inqilabın atası elə İlham Əliyev özü deyib ki, o inqilabçıdır. Bəli, Kəmaləddin Heydərov da mənə demişdi ki, İlham Əliyevin yeganə qorxduğu inqilabdır və biz o inqilabı həyata keçirəcəyik, başqa cür imkan yoxdur. Artıq Rusiya çökür, dünənlərim Ukraynanın şanlı ordusu Tver şəhərini darmadağın etdilər. Artıq Rusiya şəhərləri xarabaya qalıbdır. Artıq Putin qaçmaq haqqında düşünür İlham Əliyev. Dağlıq Qarabağda necə suverenliyimiz bərpa olundu, mən gələn verilişlərimdə bundan danışacağım. İndi isə baxın, paylaşın, Vidadi İskəndərli YouTube kanalına üzv olmaqı unutmayın. Biz 200-250 minə çatanda, mənə 100 minlərlə insanlar izləyəndə, mən sizin beyinlərinizdə inqilab edəndən sonra mütləq və mütləq Azərbaycanda bizə inqilab edəcəyik. Bizim balalarımız xoşbaxtdır. Bu günlərin bizim nə bacılarımız, nə evlatlarımız, nə qızımız, nə analarımız, nə oğul evlatlarımız xoşbaxt deyil. Bu günlərim atalar öz qızlarına gəlin paltarı ala bilmir. Bu gün atalar öz oğullarına bəylik kostyum ala bilmir. 5 milyondan çox insanlar Heydərizm dövründə Azərbaycanı tərk edib. Bu cinayətlərini unutmaq olarmı? Yox, İlham Əliyev, unutmaq olmaz. Sənin perspektivin yoxdur, çünki sən yad ellisən, hakimiyyət dəyişən kimi, sənin dədənin şəkillərindən tutmuş heykəlləri, ananın şəkillərindən tutmuş heykəlləri, sənin nəyin varsa, hər bir şeyin yandırılacaqdır. Çünki sən damğa vurmuşsan bu millətə, sən bu böyük bir xalqı, böyük mərd bir xalqı Dağlıq Qarabağda qəhrəmanlıq etmiş xalqımızın evlatları bugün zülüm çəkirlər, qazilərimiz zülüm çəkir, 100-dən çox qazi özünü öldürüb. Uşaq pulu nədir? Sən uşaq pulunu da yiyirsən, sən hər şeyimizi yiyirsən, neftimizi də yiyirsən, bütün sərvətimiz kürtlərin əlindədir. Ancaq biz hakimiyyətə gələndə elə kürtlər özləri də xoşbaxt olacaq. Ancaq yenə də deyirəm, İlham Əliyevi, Heydərizmi müdafiə edən, millətindən asılı olmayaraq, ərazisindən asılı olmayaraq 90% sözsüz ki, Yerazlardır.
istəyir Göyçəli olsun, istəyir qardaşım olsun, istəyir dayım oğlu olsun, hamısının cəzasını verəcək. Sağ olun, öpürəm.